Hər şeydən əvvəl 2017-ci il Azərbaycanda İslam həmrəyliyi ili kimi yadda qaldı. Nəzərə alsaq ki, 2016-cı il Azərbaycanda multikulturalizm ili idi və bundan sonra İslam həmrəyliyi ili kimi elan olundu və bu proses çərçivəsində Azərbaycanda İslam həmrəyliyi oyunları keçirildi. Mən düşünürəm ki, bu əslində 2017-ci ilin simasını müəyyənləşdirən əsas hadisə oldu. Buna paralel olaraq biz bilirik ki, bu mədəni ideoloji hadisə ilə bərabər Azərbaycanda 2017-ci ildə çox böyük iqtisadi bir hadisə də baş verdi. Bu, əsr müqaviləsinin yenilənməsi idi. Əgər biz 1994-cü ildə qəbul edilmiş əsr müqaviləsini Üç Dəniz əfsanəsi kimi adlandırırdıqsa, 20-ci əsr müqaviləsi kimi xarakterizə edirdiksə, bu yenilənmiş müqaviləni biz tərəddüd etmədən, demək, 21-ci əsrin müqaviləsi kimi xarakterizə edə bilərik və Dörd Dəniz əfsanəsi adlandıra bilərik, çünki Ağdəniz, Qaradəniz və Xəzər dənizinə növbəti bir dəniz, Adriatik dənizi qoşuldu. Çünki bu layihənin növbəti ayağı TAP layihəsi çərçivəsində Avropaya qədər uzanmış oldu. Bax, düşünürəm ki, 2017-ci ili xarakterizə edən ən mühüm məsələlərdən biri də yeni İpək yolunun bərpası oldu. Uzun müddətdir ki, Trasika proqramı çərçivəsində bir dəhliz, bir layihə çərçivəsində bu üzrə işlər gedirdi. Tarixən bəşəriyyətin iqtisadi qan damarlarından biri hesab olunan bu İpək yolunun mövcud olubdur. Onun bərpası bu gün çox aktual idi. Çünki Asiyanı Avropaya daşıyacaq, Cənub-Şərqi Asiyadan uzaq Britaniyaya qədər gedəcək yolun bərpası dünya iqtisadi münasibətlər sistemində bir tarixi hadisə idi. Bax, bu qopmuş bağın yenidən bərpa olunması Azərbaycanın həyata keçirdiyi, Azərbaycan prezidentinin həyata keçirdiyi siyasət sayəsində mümkün oldu və beləliklə biz 2017-ci ildə eyni zamanda Bakı-Tbilisi-Qars dəmir yolunun həyata keçirildiyi il kimi yadda qaldı, xatırlayacaq bundan sonra və əlbəttə ki, bunun iqtisadi göstəricilərindən nəqliyyat, kommunikasiya, dəhlizi kimi tərəfdaşlıq platforması yaratmasından danışmaq olar, nə qədər yüklər daşınacaq, ondan danışmaq olar, Azərbaycan iqtisadiyyatının şaxələndirilməsində necə böyük rol oynayacaq, ondan danışmaq olar və s. Eyni zamanda mən bir jurnalist kimi qeyd eləməliyəm ki, 2017-ci il həm də 250-dən çox jurnalistin məişət probleminin həlli ilə yadda qaldı. Azərbaycan prezidenti tərəfindən onlara ev verildi. Mən düşünürəm ki, bu sadəcə jurnalistə ev vermə hadisəsi kimi qiymətləndirilməməlidir. Biz belə səciyyələndirməməliyik məsələni. Bunun arxasında jurnalistlərin ictimai nüfuzunun artırılması dururdu. Jurnalist peşəsinin, cəmiyyətin nüfuzlu bir peşəsi olması kimi təqdim olunması dururdu. Eyni zamanda milli mətbuatımızın inkişafı üçün ciddi əsaslar yaradan bir hadisə kimi qiymətləndirə bilərik biz bu məsələni və eyni zamanda intellektualların Azərbaycan mediasına daşınmasını stimullaşdıran bir vasitə kimi görə bilərik. Çünki əgər bu peşənin daşıyıcıları, bu peşə sahibləri bu qədər diqqət görürlərsə, prezident tərəfindən bu qədər qayğı görürlərsə, ev ala bilirlərsə, demək, gənclər üçün də, intellektuallar üçün də bu sahə demək, perspektivli sahə hesab olunur və onlar axışırlar bu sahəyə. Və bu nə üçün Azərbaycana lazımdır? Hər bir ölkənin milli mətbuatı, o ölkənin heç şübhəsiz ki, ən intellektual institutlarından biridir. Və hazır ki, mərhələdə biz bilirik ki, millətlərin, dövlətlərin təhlükəsizliyi nə qədər hərbi siyasi məsələlərlə əlaqədədirsə, bir o qədər də informasiya ilə bağlıdır. Buna görə cənab prezident deyir ki, bizim demək, milli təhlükəsizliyimizin əsas komponentlərindən biri informasiya təhlükəsizliyimizin təmin olunmasıdır. Bax, bu prosesdə mediamızın böyük rolu var və mən düşünürəm ki, bax, bu rolun daha yaxşı olması üçün, daha yüksək səviyyədə təmin olunması üçün bu cür addımlar atılır və bunlar düşünürəm ki, strateji addımdır. Bütövlükdə, əlbəttə ki, 2017-ci il həm də Azərbaycan cəmiyyətində institusional islahatlar ili kimi yadda qaldı. Bütövlükdə iqtisadi islahatlar ili kimi yadda qaldı. Azərbaycanda idarə etmədə yeni vitse-prezidentlik institutu yaradılmışdı 2016-cı ildə. Konstitusiya dəyişikliyi edildikdən sonra 2017-ci ildə biz onun şahidi olduq ki, bu institut real, funksional instituta çevrildi ki, bu da Azərbaycanın sosial həyatında öz əksini tapdı. Birinci vitse-prezident Mehriban xanım Əliyevanın dərhal təyinatdan sonra qaçqınlarla görüşməsi, onların ev təminatı məsələlərindən məşğul olması
Azərbaycanda, həm də böyük sosial hadisə olaraq yadda qaldı. Və əlbəttə ki, bütün bunlar nəticədə 2018-ci il büdcəsinin təsdiqində öz əksini tapdı. Bu nədən ibarətdir? Bu, ondan ibarətdir ki, biz 2014-2015-ci illərdə iqtisadiyyata süni siyasi qərarlar vasitəsilə qlobal imperializm müdaxilə etdi. Biz devalivasiyanın şahidi olduq və 2018-ci il bir növ post-devalivasiya büdcəsi kimi xarakterizə oluna bilər. Amma buna baxmayaraq, bilirsiniz ki, rəsmi rəqəmlər ilkin 9 aya məxsusdur. Demək, Azərbaycanın valyuta ehtiyatları 4 milyarddan çox artdı. Büdcəmizdə kəsir demək olar ki, yoxdur. Sosial məsələlər öndədir, müdafiə məsələləri öndədir. Bax, bütün bunlar əlbəttə ki, 2017-ci ildə əldə olunan iqtisadi islahatlar nəticəsində büdcəmizə daxil olmaların nəticəsində mümkün oldu. Bütövlükdə, əlbəttə ki, 2017-ci il Azərbaycan üçün uğurlu il kimi yadda qaldı və düşünürük ki, eyni zamanda 2018 il üçün yaxşı perspektivlər yaradan il kimi yadda qaldı. Əslində, İslam həmrəyliyi ili çərçivəsində həyata keçirilən tədbirlər bir çox ölkələrdə İslama münasibəti kökündən dəyişdi, kardinal surətdə dəyişdi. Bu, ona görə belə oldu ki, Azərbaycan İslam həmrəyliyi ilini sadəcə İslam həmrəyliyi ili kimi təqdim etmədi bütün dünyaya. Azərbaycan İslam həmrəyliyi ilini dinlər arası diyaloq vasitəsi kimi təqdim etməyi bacardı. Bu, çox mühüm məsələdir. Adı, əlbəttə ki, İslam həmrəyliyi ili idi 2017-ci ilin, amma əslində bu həm də sivilizasiyalar arasında diyaloqun təmin olunmasına xidmət edən tədbirlərlə yadda qaldı. İslam həmrəyliyi ili çərçivəsində İspaniyada, Finlandiyada, Rusiyada tədbirlər keçirildi, beynəlxalq konferanslar keçirildi. Bütün tədbirlərdə Azərbaycanda yaşayan ayrı-ayrı dini konfessiyaların nümayəndələri iştirak etdilər və bütün tədbirlərdə tərəfdaş ölkələrimiz tərəfindən o yerli icmanın, yerli dini icmaların, etnik icmaların nümayəndələri iştirak etdilər. Dolayısıyla İslam həmrəyliyi ilə əslində mədəniyyətlər arası diyaloqa çevrildi. Azərbaycan bunu etməyi bacardı. Elə 2017-ci il dekabr ayının 21-də keçirilən beynəlxalq konfransda da istər Moskva və bütün Rusiyanın, Katolikosunun təbrik məktubunun səsləndirilməsi, Vatikanın xüsusi nümayəndəsinin burada iştirak etməsi, Türk müsəlman dünyasından insanların, din xadimlərinin burada iştirak etməsi, demək, yaxın şərqdə olan ərəb dövlətlərinin, növmət həmsilçilərinin burada iştirak etməsi və Azərbaycanın yerli icmalarının, dini icmalarının, nümayəndələrinin burada iştirak etməsi, uzaq Pakistandan belə qonaqlarımızın gəlməsi və s. Bütün bunlar hamısı bir daha sübut etdi ki, bütün dinlərin fəlsəfəsi humanizmə əsaslanır, sülhə əsaslanır və heç bir səmavi din terrorla əlaqəli ola bilməz. Mən düşünürəm ki, bax, bu ayrı-ayrı fərqli dinlərin nümayəndələrinin iştirakı Azərbaycan nümunəsində bir daha gördü ki, məhzəb fərqliliyi, ideoloji fərqlilik, etnik fərqlilik diyaloqa mani olan bir məsələ deyil. Bunlar ayrıcı vasitələr deyil. Bunlar mədəniyyəti, qlobal mədəniyyəti, sivilizasiyanı zənginləşdirən vasitələrdir bu fərqliliklər və Azərbaycan bunu belə görür. Əslində, İslam həmrəyliyi ili həm də çox yaxşı mənada Azərbaycanın dünyaya yenidən təqdimatı kimi yadda qaldı. Çünki İslam deyəndə çox təəssüf ki, qlobal transmilli media onu bəzən terrorla eyniləşdirir. İslam deyilən zaman IŞİD yada düşür, IŞİD yada düşən zaman Əl-Qaida yada düşür, Əl-Qaida yada düşən zaman digər terror təşkilatları yada düşür. Və beləliklə, bunların hamısı gətirilir nəsil itibarilə İslamın adından bağlanılır. Mən düşünürəm ki, Azərbaycan bunu qıra bildi, ən azından qlobal informasiya məkanında. İslamın bir sülh dini olduğunu çatdıra bildi və bu, heç şübhəsiz ki, həm Azərbaycana, həm də bütövlükdə İslam dünyasına münasibəti dəyişmiş oldu. Baxın, Azərbaycanda, Azərbaycan bu məsələlə ilə çıxış edərkən, Azərbaycan prezidentinin ideyası olaraq İslam həmrəyliyi məsələsi aktuallaşdırılarkən, bəzən düşünürdük ki, bunu görəsən, niyə 150 milyonluq, 200 milyonluq İslam ölkələri var, bunlar bunu etmirlər. Azərbaycandan qat-qat iqtisadi baxımdan, maliyyə baxımdan çox böyük təminatı olan ölkələr var. Dinin yarandığı mərkəzlər var ki, hansı ki onlar bu təşəbbüslə çıxış edə bilirlər.
edə bilərdilər, ancaq etmədilər. Bunu Azərbaycan etdi. Bilirsinizmi, hər şeydən öncə mən düşünürəm ki, Azərbaycanın mədəni və mənəvi haqqı vardır. Çünki əgər bugün Azərbaycanda vəhdət namazı qılınırsa, əgər bugün Azərbaycanda etnik ayrı seçkilik, dini ayrı seçkilik, məhzəb ayrı seçkilik yoxdursa, Azərbaycanda ən fərqli dinlərin demək, konfensiyaların nümayəndələri birlikdə bərabər yaşayırlarsa, bunu heç şübhəsiz ki, mütləq dünyaya çatdırmaq lazımdır və bir nümunə kimi göstərmək lazımdır. Buna görə də bu, Azərbaycanın milli mədəniyyətinin, böyük mədəniyyətinin, ictimai münasibətlərinin, multikultural həyat tərzinin nəticəsi olaraq bax, belə bir model yaranıbdır. Bütövlükdə bizim sadalıqlarımız bunların hamısını Azərbaycanın İslam modeli, Azərbaycanın mədəniyyət modeli, Azərbaycanın din modeli kimi nəzərdən keçirə bilərik əslində. Və hamı da gördü ki, əslində bu çox məqbul bir modeldir, qəbul olunan bir modeldir. Bu modelin öyrənilməsinə İslam dünyasında da ehtiyac var, elə Qərb dünyasında da ehtiyac var. Biz bilirik ki, hər nə qədər yaxın şərqdə müsəlman ölkələrində biz din radikalizmdən danışırıqsa, bir o qədər də heç şübhəsiz ki, Qərbdə olan İslamofobiyadan danışmalıyıq. Əslində, bunların arasına bir ekvivalent işarəsi qoya bilərik. Qərbdəki İslamofobiya bərabərdir şərqdəki dini radikalizmə. Biz görürük ki, bəzi hallarda İslamofob mərkəzlər Qərb siyasətinin paradigmasına çevrilirlər bəzən İslamofobiyanı. Bax, görürsünüzmü? Belə bir mürəkkəb mərhələdə Azərbaycan körpü rolunu oynamağı bacardı, bir növ bu dialoqu qurmağı bacardı. 2017-ci ildə biz ciddi dönüşə nail ola bildik. Bilirsiniz ki, Azərbaycan 2016-cı ildə çox mühüm bir hərbi siyasi qərar qəbul edərək torpaqların bir hissəsini işğaldan azad etdi və bu sadəcə bir hissə deyildi. Bu həm bir çox fiziki yüksəklikləri idi, tutaq ki, Dələfəbək kimi, talış yüksəkliyi kimi və s. Həm də bu, əslində, Azərbaycanın mənəvi yüksəkliyi oldu, mənəvi yüksəlişi oldu. Azərbaycan o məğlub stereotipini qıra bildi. Azərbaycan düşmənə göstərdi ki, istənilən vaxt Azərbaycan öz torpaqlarını azad edə bilər. Bu, həm Azərbaycanın ordusuna, Azərbaycan xalqının inamını bir daha möhkəmləndirdi. Həm bir daha onu sübut etdi ki, Azərbaycan illər ərzində çox böyük hərbi sənaye yarada bilibdi, qura bilibdi. Azərbaycan ordusu döyüş qabiliyyətli ordudur, güclü ordudur, döyüş əhval-ruhiyyəsi, vətənpərvərlik əhval-ruhiyyəsi çox yüksəkdir. Bu düşmənə və onu müdafiə edən onların havadarlarına çox ciddi mesaj verdi. Məsələn, da ki, bundan sonra ermənilər danışıqdan imtina edirdilər, şərtlər qoymağa çalışırdılar Azərbaycana, bütün erməni lobbisi, ermənistanı müdafiə edən islamofob mərkəzlər, ona tərəfdar çıxırdılar. Çox təəssüf ki, ona tərəfdar çıxanların içərisində bəzi bizim dostlarımız da var, bəzi müsəlman ölkələr də var, gizli şəkildə bunu edirlər. Amma buna baxmayaraq, Azərbaycan güzəşləri qəbul etmədi, öz mövqeyində israr etdi, qətiyyət nümayiş elətdirdi və nəhayət 2017-ci ili xarakterizə edərkən, əgər bir nəzərdən keçirsək, bunu intensiv və substantiv danışıqlar ili kimi xarakterizə edə bilərik. Bax, bu fikir Azərbaycanın Xarici Nazirinə aiddir, çünki Viyana görüşlərindən sonra belə bir bəyanat verdi. Mən düşünürəm ki, bu tamamilə doğrudur və düşünürük ki, son dövrlərdə Azərbaycanın Avropa institutları ilə münasibətləri, Avropa təşkilatları ilə münasibətləri və bir daha bu münasibətlərdə Azərbaycanın ərazi bütövlüyünün tanınması həm də Dağlıq Qarabağ probleminin həllində yeni mərhələ yaradır. Söhbət ondan gedir ki, bilirsiniz ki, Azərbaycan Avropa İttifaqı ilə Şərq Tərəfdaşlığı proqramı çərçivəsində əməkdaşlıq edir. 2 il bundan əvvəl Riqada keçirilən zirvə görüşü zamanı Gürcüstanın, Moldovanın və Ukraynanın ərazi bütövlüyü vurğulanırdı. Azərbaycanın ərazi bütövlüyü vurğulanmırdı. Ona görə Azərbaycan imtina etmişdi onunla əməkdaşlıqdan. Amma 2 il sonra, yəni 2017-ci ildə, yeni tərəfdaşlıqla bağlı bəyanat səsləndirildi və müqavilə yəqin ki, hazırlanır, imzalanacaqdır. Burada Azərbaycanın ərazi bütövlüyü vurğulanır. Bax, bütün bunlar bunu həm 2017-ci ili, həm də diplomatiya müstəvisində əldə etdiyimiz uğurlu il kimi səciyyələndirilməyimizə imkan verir. 2018-ci ilə biz əslində 2017-ci ildə əldə etdiyimiz nailiyyətlərlə gedirik. 2017-ci ildə aparılan islahatlar, institusional islahatlar, iqtisadi islahatlar,
regionların inkişafından bağlı görülən tədbirlər, pambıqçılığın inkişafından bağlı, baramasılığın inkişafından bağlı, tövbə kənd təsarifatı sektorunun inkişafından bağlı həyata keçirən işlər, az eksport vasitəsilə istehsal olunan məhsulların dünya bazarına çatdırılmasında görülən işlər, sosial sahədə görülən işlər və beynəlxalq nüfuzumuzun artması xarici siyasətdə əldə etdiyimiz nailiyyətlərlə 2018-ci ilə gedirik. Mən düşünürəm ki, bax, ciddi şəkildə bir baza yaradılıbdır və 2018-ci ildə bax, bütün əldə etdiyimiz nailiyyətlər həmin ilin də uğurlu olmasını şərtləndirəcəkdir.